Nevçi Premier Liqada növbəti oyununa çıxıb. Flagman 29-cu turda Sumqayıta böyük hesabla qalib gəlib. 4-0. Kapital Bank Arenada keçirilən maçda hesabı Nevçi futbolçuları açıb. Vojislav Stankovic 7-ci dəqiqədə komandamızı irəli çıxarıb. 2-ci 45 dəqiqəlik müddətdə Nevçi rəqib qapısından daha 3 top keçirib. Əvvəlcə Cesar Mezzacolli 64-cü dəqiqədə hesabı 0-2 edib. 83-cü dəqiqədə Nevçinin gənc oyuncusu İsmail Zülfüqarlı fərqlənib. Bu goldan 2 dəqiqə sonra adını tabloya yazdıran Kilal Lebon isə maçda son nöqtəni qoyub. Sumqayıt 0, Nevçi 4. Qeyd edək ki, Nevçi 29 oyundan 60 xalla turni cədvəlində 3-cü yeri tutur. Bununla da ən yaxın izləyicisi Qəbələni 21 xal geridə qoyaraq qaralar, sona 7 tur qalmış Avrokuboklara vəsiqəni təmin edib. Belə ki, bu komandalar arasında oyunlardakı göstəricilərə görə Nevçi üstün tərəfdir. 2 qələbə, 1 heçicə. Maçdan sonra təşkil olunan mətbuat konferansında Nevçinin baş məşqçisi Laurenzo Regikamp Sumqayıtla qarşılaşmada futbolçularının yaxşı təsir bağışladığını bildirdi. I know that the reaction from our player will be much better than the last game against Zira. Bilirdim ki, oyuncuların bu oyunda, yəni Zira ilə oyunda müqayisə eləsək, daha yaxşı reaksiya göstərəcəklər. We didn't have too much time to prepare the game against Zira. Now we have a whole week and I was sure that the team will play much better. Zira ilə oyuna hazırlanmaq üçün bütün oyuncular bizimlə bərabər deyildi, kifayət qədər vaxt yox idi. Amma bu həftə boyu bütün komanda demək olar ki, sərəncamındaydı və yaxşı hazırlaşa bilmişdi bu oyuna. I told you every time that we were going to fight from game to game. Hər zaman dediyim kimi indi də təkrarlayıram, oyundan oyuna çalışacağıq, yəni nəticələrə qazanaq. But you know, when we go in to play against Turan, we're going to play in artificial field. Biz Turan'la oyuna gedəndə ilk oyunumuz suyun ötürlü meydançada olacaq. Then 3 days after we have to play against Sabahil, also artificial field. Ondan 3 gün sonra Sabahil'le oynayacağız. Orada da suyunu örtme meydançası. Will be a very difficult period for us. Bizim için biraz çetin period olacak hemen RF'e. Because the main target for us in the moment is to win the cup. Çünkü hal-hazırda bizim karşımızda duran en ali məqsəd kuboku kazanmaqdır. Nevçinin U12 komandası aprelin 7-sindən 9-una dək Türkiyənin İzmir şəhərində keçirilən İzmir Cup beynəlxalq turnirində iştirak edib. Baş məşqçi Vaqif Əliyevin yetirmələri H qrupundakı ilk oyununda İtaliyanın Juventus klubu ilə heç-heç idi, 0-0. Ağqaralar günün digər görüşündə Türkiyə Giresunsporu 1-0 hesabı ilə məğlub etsə də, Almanya Şalkesinə eyni hesabla uduzub. Turnirin ikinci günündə Türkiyənin Beşiktaş, Urla və Belçikanın Westerlo klublarına qalib gələn Nevçi, Rusiya Zenitinə və Fransa Metsinə uduzub. Bununla da keçirdiyi 8 oyundan 13 xal toplayan Nevçi H qrupunda 4-cü yeri tutaraq növbəti mərhələyə atlayıb. Ağqaralar 16-da 1 final mərhələsində Belçikanın Bruges klubuna 0-2 hesabı ilə məğlub olaraq mübarizəni dayandırıb. Qeyd edək ki, komandamızın oyunları Nevçi TV vasitəsilə canlı yayımlanıb. 72 klubun mübarizə apardığı turnirin qalibi isə finalda Bruges'u 2-0 hesabı ilə məğlub edən Bayern Münhen olub.